Qəlbində yurt niskili olan vətəndaşlarımızdan biri də Quliyev İnqilab Çingizoğludur. Bizim üçün döyüşdü ki, biz rahat oturaq, rahat duraq. Sizin sıralarınıza bugün iki qəhrəman dostumu da qatmış olacağım. Bu evdə yeni bir inqilab yetişir, amma bu sefer iki tərəfdən. Təəssüf ki, mən balaca olmuşam, amma daha çox vaxt keçirmək istirdim atamdan. İndi onun haqqında danışan anlar sənə çox maraqlı gəlir, hə? Bəli. Mən istəyirəm ki, o artıq bilir ki, Əlbəcər azaddır, başqa torpaqlarımız azaddır. Bir də heç kəs bizim kimi ata xəyalı ilə yaşamasın, hamının atası yanında olsun. Salam dostlar, xoş gördük. Vətəni sevmək budur ki, onun qarşısında borcunu, vəzifəni dərk etmək üçün gərək əvvəlcə onun keçmişini və gələcəyini biləsən. Keçmişinə, tarixinə, adət-ənənələrinə, milli mənəviyyatlarına yiyələnməyi bacarasan. Göz açıb böyüdüyün ailən, məktəbə qədər təhsil ocağın, təhsil aldığın məktəbsə sənin vətən qarşısında olan borcunu, vəzifəni sənə bir daha xatırladır və dərk elətdirir. Vətəni sevmək, onu qorumaq ana bətnindən genlə, qanla hopur hər bir insanın ruhuna. Sonra isə yaşadığın mühitdə formalaşıb, yetkinləşib, əsil vətəndaşa çevrilirsən. Qəlbində yurt niskili olan vətəndaşlarımızdan biri də Quliyev İnqilab Çingizoğludur. Əslən Kəlbəcər rayonundan olan qəhrəmanımız 1983-cü il aprel ayının 13-də dünyaya göz açıb. 1989-cu ildə Kəlbəcər rayonunun İsti Su qəsəbə tam orta məktəbinə daxil olub. 1990-cı ildən İnqilab Quliyev ailəsi ilə birlikdə Beyləqan rayonuna köçürlər. Təhsilini burada milli qəhrəman Namiq Allahverdiyev adına bir saylı tam orta məktəbdə 9-cu sinifə qədər davam etdirir. 9-cu sinifdən sonra Cəmşid Naxçıvanski adına hərbi liseyə qəbul olur. 2000-ci ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin raket və artilleriya silahlarının istismarı və təmiri ixtisasına qəbul olur. 2005-ci ildə təhsilini başa vuraraq Müdafiə Nazirliyinin en saylı hərbi hissəsində leytinant rütbəsi ilə xidmətə başlayır. 2 il sonra baş leytinant zirvəsinə ucalır. Elə həmin dövrdə də kurs keçməsi üçün Türkiyəyə göndərilir. 2011-ci ildə qəhrəmanımız kapitan hərbi rütbəsinə yiyələnir. Vətən qarşısında bütün həyatını, varlığını borclu sayan qəhrəmanımız 2016-cı il döyüşlərində aprel ayının 4-də Azərbaycan-Ermənistan təmas xəttində baş verən atışma nəticəsində qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Aprelin 5-i Gəncə şəhəri Şəhidlər xiyabanında torpağa verilib. Xidməti dövründə ordunun yaranmasının 90-95 illik medalları ilə, qüsursuz xidmətə görə medalı ilə, ölümündən sonra isə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən igidliyə görə medalı ilə təltif edilmişdir. Ailəlidir, iki evladı var. Hər zaman olduğu kimi sizin sıralarınıza bugün iki qəhrəman dostumu da qatmış olacağım. Böyük Allahın adı ilə salam olsun dostlarıma. Salam. Necəsiz? Yaxşı, sağ olun. Çox gözəl, sevindim yaxşı olmağınız üçün. Və yaxşı olmağınızın səbəbi nədir elə? Mən bugün sevinirəm ki, atamı hamımız bir yerdə yad edəcək. Bəli, atan haqqında çox söhbət eləmək istəyirəm əslində sizlə. Amma bundan öncə istəyərdim adını təqdim eləyəsən, bir dostlarımız da eşitsin. Kimlə danışırıq, qəhrəmanımızın oğlanlarının adı nədir? Əmrinizi izlədik işləri üçün dostlarımızı təşəkkür edirəm və adım Hüseyin Quliyev, İnqilab Quliyev oğludur. Hüseyin Quliyev, İnqilab Quliyev ol. Əslində, sən daha təkmil deyirsən. Bəlkə də biz buna alışmamışıq. Quliyev Hüseyin, Quliyev, İnqilab oğlu. Amma çox gözəl deyirsən. Bəli, əslində bu cürdür. Quliyev, İnqilab oğlu. Əslində bu cürdür. Mən birinci dəfədir belə bir təqdimat görürəm. Bizə biraz qeyradi gəldi. Amma sən tam təfərrüatı ilə deyirsən. Mənim adım Quliyev Əyyamdır. Quliyev Əyyam? Bəli. İnqilab oğlu. Nə gözəl adın var sən. Birinci səfərdir belə bir ad eşidirəm. Kim verib bu adı sənə, Əyyam? Nənəm verib. Anam verib bu adı nənəm, sənə? Nənəm, nənəm. Nənəm? Hə. Aa, köhnə adlardandır. Həm də çox dəyərli bir addır. Hüseyin və Əyyam. Gözəl adlarınız var. Adınızla yaşayın deyərlər də belə olanda. Çünki gözəl adla yaşamağın özü də gözəl olur. Atanız necə bir döyüş yolu keçdi? Bu haqda sizinlə nələr danışdı?
Biraz atanızı tanıtmanızı isteyelim. Aslında atam hərbidə ayrı hərəkət edirdi, bizlə ayrı hərbidə çox ciddi idi, onunla fəxr edirdim. Amma evə gələndə bizlə ayrı bizim kimi əyləncəli hərəkət edirdi, bizi həmişə əyləndirirdi. Hüseyin, mən bu sualı verdikdə əlbəttə düşünmədim ki, axı o zaman siz çox körpə olubsunuz. Amma deyəsən, atanla bağlı bir çox şeylər yadındadır. Nənəmlə, babam, atamla bağlı çoxlu şeylər danışır. Mən də onu qulağa asıb xatirələrimi canlandırıram. Amma mənim daxilimdə atamdan çox şey qalıb. Məsələn, Hüseyin, atan haqqında nələri danışır baban nənən sənə? Nənəm həmişə mənə deyərdi ki, atan da sənin kimi riyaziyyatdan çox güclüydü, həmişə çox oxuyurdu, bir dəfə fikrini dərsdən yayındırmırdı, həmişə güclüydü, həmişə evə gələn kimi dərsini oxuyurdu. Deməli, zərbəçi şagird olub atan. Nənən sən onun haqqında belə təsəvvür edir, onu belə təsvir edir və danışır sənə, hə? Doğrudan da ot köküs də bitirdi. Atana oxşarlığın daha çoxdur. Surətən də oxşuyursan, daxilən də oxşuyursan, hər ikiniz ümumiyyətcə. Əyyəm də riyaziyyatdan güclüdür. Əyyəm də riyaziyyatdan güclüdür. Təbii ki, bax, mən bayaqları bir söz dedim ki, vətənə olan sevgi, vətənə olan məhəbbət ana bətnindən insana qanla, genlə keçir, onun qanına hopur. Atanın özünü necə hiss edə bilirsənmi? Bəl. Məsələn, hansı vəziyyətdə? İsə ki, hansısa bir çətinliyə düşəndəmi? Həmişə tək qalanda onun ruhumu yanında silinir. Bəzən elə yuxu olur, məsələn, bu illər də mənim yuxuma girifdir bir dəfə, cənnətdə harada olduğu ilə gəlir çoxu mənim yuxumda danışır. Aha, yəni bu qədər. Mənim aklımda belə bir cümlə qaldı, nənəm onu həmişə danışırdı, mənim adımı atam yuxuda görürdü, mamı həkimə gətirəndə hələ ki, mənim cinsiyyətim bəlli deyil idi, atam isə yuxuda görmüşdü. Ki, bir dənə ax saqqallı paltarı kişi gəlib deyib ki, oğlun olacaq, adını Hüseyin qoyur. Atam da eşitif tez oyanıb da gəlib görüblər ki, həqiqdən də oğlandı. Deməli, mənim oğlan olacağım yuxumda gördü, onu nənəm danışıb mənə. Keçən il sentyabr müdür, dekabr müdür yanında deyil, amma bir dəfə də mənim yuxuma girib demişdi ki, sənin adını mənə deyən ax saqqallı kişinin yanındayım, indi deyib. İndi istəyirsiniz, biraz da qardaşım Əyyəmə qulaq asıq. Bunu düz deyirsən, sən o qədər maraqlı danışdın ki, Hüseyin, doğrudan Əyyəm yadımdan çıxdı. Əyyəm, nə üçün döyüşdü atan, bilirsənmi? Bizim üçün döyüşdü, bizim sağlamlığımız üçün döyüşdü ki, biz rahat oturaq, rahat duraq. Yəni, bunu da gözəl anlayırsan. Bəli. Sülh nə deməkdir, nə anlamına gəlir? Sən sülh deyəndə nəyə başa düşürsən? Sülh deyəndə mən başa düşürəm ki, dostu, qardaşlığı başa düşürəm. Azadlıq. Azadlığı başa düşürəm. Sülhü qazanmaq üçün nə eləmək lazımdır? Atam kimi qəhrəman adamlar olmalıdır ki, sülh olsun. Atam bilirsən nə qədər böyük bir sülh yaratdı. Və atandan sonra olan bütün igidlərimiz Azərbaycan xalqını doğrudan da başını çox ucalara qaldırdılar. Görün, siz necə bir şəxsiyyətin oğlusunuz. Amma sizdən bir şey soruşmaq istəyirəm. Niyə belə həyəcanlısınız? Çünki söhbət atamdan gedir. Elə belə bir insandan getmir. Atamdan gedir. Ondan həyəcanlıyam. Nə gözəl şərh elədin amma. Həyəcanlanmaq insanın saflığından, insanın məhəbbətindən, insanın tərbiyəsindən ileri gələn bir həqiqətdir yəni. Belə bir şey işitmişəm. Türk konsulu səfirliyi qarşısında çıxış eləmişsən. Bəli. O hiss etməyib sənin Azərbaycanlı olduğunu, yəni burada böyüdüyünü. Elə bilib ki, türksən. Yəni, türkcə çox gözəl danışa bilirsən, dedilər mənə. Bəli. Düzdürmü bu? Bəli. Və sən haradan belə cilalanır sənin bu cür gözəl danışmağın türkcə? Atamın, çünki Türkiyədə atamın oxumasının oradan keçib. Aha. Atam Türkiyədə oxur. Orada təhsil alıb, kurs keçib, bəli. Bəli. Onun bildiyi şeyləri mən də öyrənmək istəyirəm. Mən də onun kimi olmaq istəyirəm. Ümumiyyətcə, kim olmaq istəyirsən böyüyəndə? Mən böyüyəndə həkim olmaq istəyirəm. Həkim olmaq istəyirsən? Bəli. Hüseyin, həyat bilirsən ki, hər bir insan üçün yetərincə gərəkli və dəyərli bir dönəmdir. Bəli. Yaşamaq, yaratmaq, qurmaq. Bəli. Hər kəsində özünə məxsus qabiliyyəti, bacarığı var. Hər kəs də özünün xarakterinə görə bir həyat tərzi seçir, yaşayır. Ümumiyyətcə, sənin gələcək üçün fikirlərin nə üzərində dayanıb? Və
Hele karar vermemişim ama futbol oynamaya da hoşlanıyorum. Futbol oynamaya hoşlanıyorsan. Tam karar vermemişsen hangi sahneyi seçeceksin? Hele karar vermemişim ama idmançı olmak istiyorum. İdmana gelirsen mi ümumiyyətcə? İdmanda məşğul olursan mı? Gelirim. 2 il boyunca karate okumuşam. Aa maşallah. Karateye gitmişsin. Qəhrəman atam için bölmek istedim. Hem de atam da çoxlu karate verdi, güləş eləyə bilirdi, boks da verdi. Çoxlu idman növünü qəşi eləyə bilirdi. Hərbiçilərin çoxu bacararlar bunu. Ama atam başka türlü, o elə bil usta idi, müəllim kimi qəşi bilirdi. Axı o çoxlu kurs keçmişdi, hərbi təhsil almışdı. Mütləq ki, onları bilməliydi. Çox vaxt evdə bizə də öyrədirdi. Birdən otağa girdi, yumruq zat atmaq öyrədirdi bizə. Əlini tutur, orada bizə yumruq atırdıq. Atalar həmişə çox istəyirlər ki, oğlanları idmançı olsun. Həm bunu çox atalarda görmüşəm. Yəqin o da sizi o... Otururdu, əlini qavağımıza tuturdu, biz də yumruq təpi atırdı, əlini vurmağa çalışırdı. Bəzən əlini qaldırırdı ki, daha yüksəyə təpi atıq. Aha. Bəzən yataqları, divanları dağılıb, mamamı nervlədirdik. Həmişə kimi, bütün uşaqlar kimi, hə? Bəzən atam da bizə qatırdı. O da dağıdırdı yatağı, divanı. Mamamı nervlədirdik. Bəs niyə əsəbləşdirirdiniz ananı? Əyləndirdi. Bunu istəyərəkdən mi eləyirdi, yoxsa sadəcə o hərəkətlərin qarşılığında yaranırdı? Əylənsin deyə bilərək eləyirdik. Bəzən də qaçıb arası gizlənirdik, bizi tapanda gülməyə başlayırdıq. Çox təəssüf ki, mən balaca olmuşam, amma daha çox vaxt keçirmək istəyirdim atamla. İndi onun haqqında danışılanlar sənə çox maraqlı gəlir, hə? Bəli. Həqiqətən də maraqlı bir insan olub atan. Bəli. Siz hələ məsələn, desək ki, mən biraz... Yad bir insanım, siz danışırsınız atan haqqında, mən çox istəyərdim ki onu tanıyayım, mənim üzümdə, çöhrəmdə təbəssüm yaranır, maraq uyanır ki, görəsən necə bir insanıymış doğrudan da. Nə olar ki, mən onu tanımış olardım? Testdə şəkillərinə baxıram, üzü yadımdan çıxmır. Heç vaxt çıxmayacaq, onun şəkili hər zaman sənin gözünün qabağında olacaq. Bunun bir dənə də əyləncəli əhvalatı var. Atam buna bir dənə yaşlı yelsəvət almışdı ki, çöldə sürsün, 3 təkərliydi balaca. Bu da mavini evlənmək üçün təzə yol tapmışdı. Evin içində sürməyə başlamışdı yelsəvəti. Yerməyi bu onunla öyrənibdi. Yəni bir uşağı lazım olan hər şeyi atan sizə verməyə çalışıb. Bəzən bizi boynuna alıb ətrafda gəzdirirdi sırayla. Birinci əyyəm boynuna alır, gəzdirir evin ətrafında, sonra da məni. Mənə qucağına alırdı, gülməli səslər çıxardı, mən də elə gülürdüm. O səs qulağımdan getmirdi. Çox mu tez-tez xatırlayırsan o səsi? Bəli, ondan mənə qalan yadigar tək o səsdir. Ən çox o səs yadında qalıb. Bəli. Nə gözəldə ki, yadında qalıb ən azından o səs. Onun elədiyi o hərəkət, ucaltdığı o gülüş səsləri. Bəzən bizi qucağına alıb hoppandırdı, alırdı, havaya atırdı, biz də gülürdük. Hüseyin, bilirsən ən çox nəyə təəssüflənirəm? Ona təəssüf edirəm ki, o Kəlbəcərin azad olmasını görmədi. Amma mən hiss edirəm ki, o artıq bilir ki, Kəlbəcər azaddır, başqa torpaqlarımız azaddır. Onun o dünyasına köçən 44 günlük zəfər müharibəmizin qəhrəmanları, şəhidləri, iqidləri mütləq ki, o xəbəri ona çatdırıbdır. Atamın qanı yerdə qalmadı. Atanla bərabər çox iqidlərimizin qanı yerdə qalmadı. Şəhid olan qəhrəmanlarımızın məzarda ruhları da sızıldayırdı. Niyə? Çünki onlar şəhid olmuşlar, amma torpaqlar azad deyildi. 44 günlük zəfər müharibəmizin qəhrəmanları illər öncə şəhid olmuş qəhrəmanların ruhunun da yarasını sağaltdılar. Sanki onları yenidən həyata qaytardılar. Onların arzularını gerçəyə çevirdilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sənin atan da bu vətən uğrunda zamanı gəlincə silaha sarılıb düşmənin qarşısına çıxan igidlərimizdən idi. Və o, aprel döyüşlərində bizim qalib ola biləcəyimizi, düşmənin başını əzə biləcəyimizi göstərən qəhrəmanlarımızdan oldu. Aprel döyüşlərində Gəncənin ilk şəhidi atam olub. Aha.
Nənəm həmişə bizə deyirdi, babam da nənəmin arxasınca nənəmi təsdiqləyirdi ki, sən atanın ciddi alsan, dərsdəki, işdəki alsan, əyamsa evdəki şırtaq aldı, əyləncəli aldı. Deməli, siz bütün varlığınızla atanızı burada yaşadırsınız. Bəli. Allah sizi var eləsin. Siz nənənizə çox gözəl bir sevinç bəxş edirsiniz bu varlığınızla. Nə gözəl ki, onun bu niskilini dağıda bilirsiniz. Nənəm həmişə bizə deyirdi ki, bu evdə yeni bir inqilab yetişir, amma bu səfər iki tərəfdən. İnqilab ciddi və şən halı ilə iki nəfərə çevrilib yetişir. Bəl. Çox gözəl deyib nənəm. Həm də həqiqəti deyib. Bəl. Hüseyin, əyəm, inanırsınız, sizinlə söhbət edirəm bayaqdan, qəribə bir his bürüyüb məni. Qaşınız, gözünüz, boyunuz, buxununuz, dik duruşunuz. Bir qəhrəman oğlu olduğunuzu doğrudan da sübuta yetirir də, yəni... Hər zaman ona layiq olmağa çalışırıq. Bunun üçün çalışmalısınız. Layiqsiz, artıq layiqsiz siz ona. Buradan belə də yaşadıqca, yaşad olduqca, böyüdükcə atanızı çox böyük zirvələrə ucaldacaqsınız. Mən buna əminəm, inanıram buna. Mən. Söhbət atamdan gedirsə, həmişə atdığımızı sərt atmalıyıq ki, biz Şəhid İnqilab Quliyevin oğluyuq. Çox gözəl fikirdəsən. Bunlar hamısını səndən soruşacağım suallar əsnasında alacağım cavablar olacaqdı əslində. Mən sualları vermədən sən cavabladın hər şeyi. Hə. Artıq mənə sual verməyəmə ehtiyac qalmır. Baxırsan, vərəqlər qalıb əlimdə. Heç varaqlamıram. Biz artıq öyrəşmiş yatama haqqında danışmağa, çünki onunla ilgili çoxlu... Nə deyirlər, ona film çəkilib və biz də oralarda çox danışdığımız üçün da atamla haqqında danışmağa öyrəşmişik. İnqilab hər şey yaxşıdır, yaxşı olacaq deyirdi. Həmin günlərdə cəbhədə vəziyyət gərginləşdiyi və şiddətli atışma getdiyi üçün Sədaqət xanım yoldaşı ilə paytaxta getmir. Oğluna daha yaxın olmaq üçün cəbhə bölgəsinə Tərtərə yollanır. İnqilabı oyatmaqsa Sədaqət xanımın payına düşür. Sədaqət xanım həmin gün ilk dəfə deyildi ki, hərbiçi oğlunu işə yola salırdı. İlk dəfə deyildi ki, ona xeyir dua verir, sağ-salamat qayıtmasını diləyirdi. İlk dəfə deyildi, amma təəssüf ki, son olur. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama, canım, canım sevgili. Bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Qoşunların təmas xəttində ermənilərin hücumunun qarşısını alarkən həlak olan Azərbaycan ordusunun zabiti 33 yaşlı kapitan İnqilab Quliyev Gəncənin Şəhidlər Xiyabanında torpağa tapşırılır. 33 il əvvəl bir oğul gəlmişdi dünyaya. Arzusu general olmaq idi onun. Ola bilmədi. General ola bilmədisə də yüksək bir məqama, bir zirvəyə gəlib çatdı İnqilab. Aha, artıq sizə məlumdur ki, nə danışmalısınız? Necə olmalısınız? Bəli. Bax, bu... Sizin yetişmənizdən xəbər verir. İnsan bu cür yetişir. Əslində biz hamımız evlatlarımızı belə böyütməliyik. Biz hamımız evlatlarımıza qəhrəmanlıq, vətəni sevmək, vətənin dar günündə silaha sarılmağı öyrətməliyik. Qəhrəmanlıq öyrədilmir. Qəhrəman insanın qanında olur. Əgər qanında varsa qəhrəman olarsan, yoxsansa tarixinə özün qərar verərsən. Sən rəsmən mənə dərs keçirsən. Rəsmən mənə dərs keçirsən. Bağışda. Sən düz deyirsən, mən yox.
Həqiqətən düz deyirsən. Mən ora qədər getməmişdim yəni. Və də düşünmürdüm ki, mən o cür cümlələr desəm, o cür statlar gətirsəm sən anlayarsan. Amma sən məni anlattın. Yaşıma baxma, mən daha çox şey bilirəm. Bilirsən mi? Niyə bilirsən bunları? Bəli. Həyat insanı çətinə saldıqca sərtləşdirir, insanı təcrübələndirir, insanı bərkidir. İnsan həyatdan çox şeyi öyrənir. Sən həyat belə yetişdirdi, Hüseyin. Bəli. Atanın varlığı da, atanın şəhidlik zirvəsinə ucalması da sənə böyük bir məktəb oldu. Tək sənə yox, bütün azərbaycanlılara, bütün bir xalqa, mən bir neçə dostlarıma da demişəm bunu, atan böyük bir məktəb qoyub getdi. Bu məktəbi tarix boyunca nə qədər Azərbaycan xalqı var, onun bütün gələcək evlatları oxuyacaqlar, o məktəbdəki dərsi keçəcəklər. Bu, sənin atanın atdığı imzası olan dərsdir. Hər ikinizin atanıza çox böyük bənzərliyi var. Əyyəm və Hüseyin. Bəli. Son sualım hər ikinizə də. Gələcəkdə necə bir dünya görmək istəyərdiniz, yaşamaq istəyərdiniz? Sülh olsun, dostluq olsun, müharibəsiz olsun, tüm ölkələr dost olsun. Bütün ölkələr dost olsun, hətta? Heç bir ölkə ilə də müharibə eləməsin. Mən amin deyirəm. Əslində, bir daha müharibənin olmasını istəməzdim. Amma bunu sizə deyim biləsiniz, mən Hüseyin səninlə cavab alacağım təbii ki. Bunu sizə deyim biləsiniz. Bir Azərbaycan oğlu olaraq, İnqilab oğlu olaraq, bir qəhrəman oğlu olaraq bunu yadınızdan çıxarmayın. Ermənidən heç vaxt bizə dost olmaz. Ola bilər böyüyərsiniz, dünyanın başqa yerlərinə gedərsiniz, başqa ölkələrdə yaşayarsınız. Erməni kimi tanıdığınız, erməni soyadıyla, adıyla tanıdığınız bir insana heç vaxt etibar etməyəcəksiniz uşaqlar. Bir də heç kəs bizim kimi ata xəyalı ilə yaşamasın, hamının atası yanında olsun. Hüseyin, çox xəyal edirsən, hə? Mən. Atana. Amma sən inanırsanmı ki, sizi evlat qədər sevəcək nə qədər insanlar var? Bütün bir xalq sizi öz evladı kimi sevir. Düzdür, atanızın sevgisini sizə heç kim verə bilməz. Amma mən sizə bir şey arzu edirəm. Hər ikiniz böyüyün. Yaxşı mütəxəssis olun. Seçdiyiniz peşədə, getdiyiniz yollarda müdürəməyin. Özünüz də evlat sahibi olanda, bax onda atanızı bir daha yaşatmış olacaqsınız. Çox böyük təsəlliniz olacaq. Mən sizə gələcəkdə böyük ailə sahibi olmağı arzu edirəm. Gözəl ailə başçısı olmağı arzu edirəm. Üzülməyin. Həyat davam edir. Ona görə üzülməyin ki, siz sıradan bir insanın evladı deyilsiniz. Sizin bu dünyanın fırtınaları, bu dünyanın tufanları belə başınızı aşağı əyə bilməz. Çünki siz bir qəhrəmanın oğlusunuz. Və özünüz də qəhrəman oğlanlarsınız, maşallah olsun. Çox təəssüf edirəm ki, sizdən ayrılmalıyam. Amma inanın ki, heç getmək istəməzdim. Adam həmişə mənə deyərdi ki, küsəndə, nervlənəndə içinə vurma, çölə vur. Çünki içinə vuranda özünə xətər yetirərsən, qarşındakinə yox. Bax, nə gözəl demiş. Bax, nə gözəl demiş. Və də səbəbsiz yerə heç vaxt əsəbləşmə. Hər şeyi anlayışla qarşılamağı, anlayışla yola salmağı bacar. İnsanın dünyada ən böyük qüdrəti ağıl gücüdür. Qol gücü deyil. Ağıl gücü ilə insan həmişə qalib gəlir. Bax, bunu unutma. Mən getməliyəm. Bizi izləyən dostlarımıza təşəkkürümüzü bildirək və mən yola düşüm növbəti qəhrəmanlarımızın evlatlarını elə gələcəkdə sizə də tanıtmaq üçün. Sağ olun, dostlar. Sağ olun, dostlar.